Dəyərli dostlar, həmişə onu fikirləşirdim ki, havalar soyuyacaq, qar, yağış yağacaq, bu müharibə tez bitsə yaxşı olar. Şükürlər olsun, 44 gün ərzində cəngavər, igid qəhrəmanlarımızın sayəsində qələbə qazandıq. Axşamınız xeyir olsun, dəyərli dostlar. Ay Zaura baxırsınız Xəzər televiziyasında və bugünün dəyərli qonaqları ilə söhbətimiz çox maraqlı olacaq. Əməkdar artist Zakir Əliyev buradadır. Xoş gəlmişsiniz. Hoş gördük. Ehtiyatda olan mayorumuz Çingiz Qəhrəmanov və oğlu Rəşad. Çox sağ olun, minnətdarım. Siz də xoş gəlmişsiniz. Dəvət elədiyiniz üçün də təşəkkürümüzü bildiririk. 44 gün ərzində qələbə xəbərini eşitdik və hər bir kəs buna çox sevindi. Kev əhvalınız necədir? İlk öncə olaraq qələbə günü münasibəti ilə təbrik edirəm. Çox sağ olun. Mən də elə bütün döyüşçülər adından Ali Başkomandanımız İlham Əliyevi təbrik edirəm. Bütün səngərdə olan əskərlərimizi, döyüşçülərimizi təbrik edirəm. Azərbaycan xalqını təbrik edirəm. Oğlunuzla bir yerdə təbii ki, Çin-Çinə döyüşdünüz. Biraz danışın bu barədə. İki oğlum var. Böyük oğlum üzr istəyirəm, adı Laçındır. Dedim ki, Laçın, sən təzə evlənmirsən. Sən qal evdə, evi təmin elə. Biz gedirik atabala. Biz Rəşadla atabala gedək. Ola bilər həyatdır. Hər şey ola bilər. Biz gedirik müharibə, gözümüzün altına almışıq, torpağımız tam azad olana qədər atabala orada canla başdan iştirak edəcək. Rəşad, sənə deyəndə o hisslər bizə deyərdiniz, bölüşərdiniz. Atama yaxınlaş bu söz deyəndə. Aha. Mən o döyüşmək əvvəlcədən arzum olubdur. Əvvəllər baxırdım atamın döyüş kadrlarına falan, həvəslənirdim məndə ki, mən də bir döyüşlərdə iştirak edəyim. Və həmin o gün atam gəlib deyəndə, yəni çox sevindim. O bizi qardaşınız küsüb, ha, eşitdiyimə görə. O bizi qardaşım verdi, küsüb ki, mənə aparım. İkimizdən də küsüb. Kim mənə aparmadınız? Niyə Rəşad apardın? Rəşad, orada sənə Güləyən, necə? Gülən əskər. Gülən əskər deyirdilər, ha? Bəli, bəli. Orada biz birinci kadrda həmin o minəyə düşmək, maşından minəyə düşmək epizodunda mən kadrda gülürəm. Hətta orada bir nəfər yazmışdı ki, minəyə düşüb Gülən əskərin qarşısına kim çıxa bilər? Nəsə belə bir şey yazmışdılar. Ona görə həmin kadrdan Gülən əskər qalmadım. Aydın, Zakir müəllim, qələbə xəbərini eşidəndə bütün cəmaat şəhərə tökülüşdü. Axın etdi. Hər bir kəs təbii ki, öz sevincini elə küçədə bir-birini qucaqlayaraq, öpərək və yaxud da kimi-kiməsə zəng edərək təbrik edirdi. Siz kimə zəng etdiniz həmin o ərəfədə? Çünki muğam ifasların çoxu elə o eldən, o boğadandı. Bəli, və la bütün bizi izləyən televiziya tamaşaçıların hamısını salamlayıram və hamımızın gözü aydın olsun deyirəm və təşəkkür edirəm məni belə qəhrəman yiğitlərimizlə bir verilişə dəvət eləmsən. O kadrlara mən də baxdım, Çingiz müəllimin çəkdiyi kadrı və Rəşad orada saqqaldadır belə. Amma üzündə o qədər böyük səmimiyyət var ki, orada Rəşadın. Həqiqətən də mənə elə gəlir ki, ona baxan bütün cavanlar hamısı istəyərlər ki, o döyüşdə iştirak eləsinlər və eləcə elə də olub. Çox insanlar, çox oğullar könüllü yazılıblar. Yəni, onlar istəyiblər o torpaqların azad olunmasında. İştirak etsinlər. Adı olsun. Yəni, bu böyük bir qələbədir. Kimləri təbrik elədiniz? Valla, mən Füzulidən, birinci Cəbrail alınanda mən yoldan gəlirdim. Bizim gözəl sənətkarımız, Xəyyam qardaşım, keman ifasımız oraldı. Mən elə ilk ağlıma Xəyyam gəldi, mən ona zəng vurdum, bütün yolda, telefonda ağlayırdı. Bilirsiniz, elin o başı bu başı yoxdur. Yəni, biz hamımız Qarabağ alınanda hamımız sevinmişik. Hamının əziyyəti oldu. Balaca da nəsə... Vətən təəssübü varsa, o hamısı sevinir. Uşaqlar da, böyüklər də. Çox düzdür. İnandırım sizi, məsələn, o hər bir əskər, hansı ki 18-19 yaşında uşaqlar da getmişdilər ürəkdən ki, orduya kömək edirdilər. Deyilə bil, qartal ovun üstə şığıyırdı. Orada əskər, gördüm, bəzən avtomatı vurub girməlidir. Heç avtomatı vurmamış sürürdü mənim üstə. Bax, elə oğullar var bizim. Mən onların hamısının qarşısında başlayıram. Elə bir oğuldan biri bir yanıza eləşibdir. Allah onu da qorusun. Oğlunuzu bilirəm, tərif etmirsiniz. Amma onu bütün Azərbaycan xalqı tanıyır, artıq sevir. Rəşad, münasibət necə? Dostlarınızın və yaxud da yaxınlarınızın sənə qarşı olan münasibəti dəyişdi mi?
Dəyişdi, belə deyim də, mənim əvvəllərdə dostlarım çox idi. Amma yəni bu kadrlardan, bu döyüşdən sonra dostlarım daha da çoxaldı. Yəni hamısı da xoş münasibətlər göstərir. Çoxsa dost olmaq istəyirlər. Rəşad, olar mı səndən bir dostluğumuz olsun? Bəli, yəni bütün hərbiçilərə bizim millət hörmət edir. Yəni elə dost olmağın özü də hörmət edib dost olmağa çalışırlar. Təbii. Deyir, ölüm gözlə qaş arasındadır. Bunu biz filmlərdə görmüş, amma sən bunu getdin canlı-canlı gördün. Düz, düz. Həmin orada, yəni mən döyüş ərəfəsində 3 dəfə kəlmə şəhadətimi demişəm. Oo. Bir də bir kadr var, o kadrı mən indi təqdim edəcəm. Gəl baxaq, orada atan səni qoruyur. Seni kanı vuracaklar komandir. Biz bunu bura düz meşe yerine getirmişiz. Vallahi billahi. O kimdi ya? Gördün mü? Bu sesi. Tıpıldır işte. Tıpıldır işte. Bak ayağımın arkasından düştü. O açılma. O kara ayakkabılı sesi. Benim. Reşat da yanınızda da. Ha Reşka. Demeli Gülevir'de girmeyi içeride kıyıt eledik. Ama minaya düştü. Maşınımız minaya düştü. Bir balaca yüngül de olsa yaralandı kardeşlerine. Allah'a şükür yaşlı kurtardı. Bu maşın düştü mineye yoksa yok. Yüngül olduk ama. İki tanka da mineye düştük. Çok şükür ki yaşlı kurtardı kardeşim. Şükür, şükür, şükür dostlar şükür. Allah korudu yine ayağımdan, sol ayağımdan yaralandım. Ama şükür salamat kaldım. Maşınımız cilik cilik gitti. Eşk olsun Çigiz benim size ki. Çok sağ olun, çok sağ olun. Yani çoxu övladını o üfrə-üfrə, o belə sığallaya saxlayır. Amma siz maşallah öz övladınızı güllənin qarşısına apardınız. Çox sağ olun, Zarmən. Minnətdaram o diqqətinizə görə. Vallahi oradakı olan hər bir əskər mənim övladımıdır. Bax, o 5 nəfər ki bir yerdə uzanmışdıq, mən onları övlad kimi qoruyurdum. Əvvəla mənim vəzifə borcumudur. Komandir kimi əskərini qorumalısan. Orada ola bilərdi, Maleşki, bax, o uşaq deyirik, komandir, yerimizi dəyişək. Orada biz yerimizi dəyişmiş olsaydıq, minamiyot bizi sırazı vuracaqdı. Ora, indi onun ikisi düşüb. Amma ora, balamın canı üçün, bəlkə bir 50-yə yaxın sinariyyat düşdü. 50-yə yaxın sinariyyat o, 2 saat qoymadılar biz asfaltdan başımızı belə qaldıraq. Qabaqdan erməni avtomatla gəlir üstümüzə, TPK ilə, TŞK ilə döşüyür. Bu tərəfdən də minamiyyat imkan vermir ki, qalxıb yerini dəyişəsən. Amma yaxşı da ki, qalxma, mən qoymadım qalxmağa yerimizi dəyişməyə. Çünki onlar bizdən yuxarıda əyləşmişdilər, dağın başından atırdılar. Onlar bizi görürdü. Amma dəqiqləşdirə bilmirdilər ki, yerimiz haradır. Onlar maleşki görsəydilər ki, azacıq biz burada hərəkət elədik, sırada həmin yeri vuracaqdılar onlar. Amma yaxşı oldu ki, biz tərpənmədik, səbrimizi bastıq, uşaqlara da göstəriş verdim ki, heç kim tərpənmir olduğumuz kimi. Öyle uzandığımız yerde bir minamiyotlar düşüyor bir yandan. Bir de baktım ki, əskərin biri qatı, ay komandir bu nedir? Bir de baxam ki, PMM mina, piyada əleyhinə mina, üstü de açılıb kapronu görükür. Dedim uşaqlar, mina var. Bir de baktım ki, biri benim sağ əlimin qabağında. O bir uşaq da uzanıb, o ağacın dibine ki uzanan var, hep böyle başını koyan Əsəd. Onu da gördüm ki, Əsədin de dizinin bəri tərəfində, 10-ca santim bərisində bir PMM görükür. Tərpənsək, o açılsa, yenə də biz məhv olasıyıq. Dedim uşaqlar, sakitcə durduğunuz yerdə durun, sizi bir-bir çıxardacağım. Oradan elə çıxmalıyıq ki, mina açılmasın. Orada onların hər biri qəhrəmandı. İlqar da, Əsəd də, ondan sonra Rəşad da, o rabitəçi balamız da. Onlar orada bir balaca səhv eləsəydilər, demək olar ki, bizim hamımızın taleyimizi bağlaya bilərdir kitabımızı. Rəşad, bir şey soruşum səndən. Heç hərdən fikirləşirdin mi döyüşdə? Atam olmasa yanımda başqa cür hərəkət edə bilərdim və yaxud da bu şeyi edərdim. Yox, əksinə elə mən fikirləşirim ki, atam yaxşı yanımdadır. Çünki mənim o atam ki, nə döyüşlərdə bunları yaşayıb. Mənim orada hər hansı bir səhvə eləyə bilərdim. Bax, o kadrda mən tək olsaydım, oradan durub, misal üçün, hansısa bir yerə maskalamaq üçün qaça bilərdim. Amma görünür ki, doğrusu elə orada uzanılı vəziyyətdə qalmaq imiş. Yəni, elə bir səhvlər eləyə bilərdim. Yəni, orada deyirdin ki, atam yaxşı ki yanımdadır. Yaxşı, orada, bəlkə dediniz o əl məsələsi, orada mən... Kürəyvə qoymuşdu əlini. Bəli, bəli. Yəni, minamiyyotlar düşürdü, getdikcə yaxınlaşırdı. Yəni, gördüm ki, bizə tərəf yüri çatır. Hətta mən orada atamın dedim ki, atam,
bir şey elə, yani bir şey eləyə bilərsən mi? Buradan nəsə çıxaq da gəlir. Atam orada dedi ki, piyadalar atata gəlirlər ermənilər. Sağ tərəfdən. Üstümüzə gəlir. Hə, üstümüzə gəlir. Təfətası gəlirdi. Atam dedi ki, bala, buradan dursaq, yani təhlükə. Vuracaqlar. Bəli. Dedi, yani oturaq, yani qismət də olar, olar. Olmaz da ki, yani sağ. Ona görə deyirəm də ölüm gözlərində qaşar arasında. Bala, bu tərpənmək olmaz. İndi qismətli sağ qalacaq. Qismətli ölsə o olacaq. Həmin məqamda uşaqlar biraz narahatçılıq keçirdi. Özüm də narahat oldum ki, onlar gələrlər aşağıdan çay tərəfi biz görmürük Həkəri çayıdan. Amma bütün yolları siz əzbər bilirdiniz. Bəli, oraların hamısının 5 barmağını. Çünki orada böyümüşdünüz. Əlbəttə oralarda bütün döyüşlər. Birinci Qarabağ müharibəsində iştirak. Bəli, o kənddə böyümüşəm, o kənddə orta məktəbə getmişəm. Həmin kəndin safozun komsomol komitəsində katib işləmişəm. O dərələri, o kəndləri, ova getmişəm. Hamısını gözəl bilirəm. Çıxırsan, çox üzr istəyirəm. Yəni öz elinizi, öz obanızı, öz rayonunuzu, yəni öz kəndinizi düşməndən xilas etmək üçün, azad etmək üçün siz o hissləri bizimlə bölüşməyinizi istəyirəm. Və ilk dəfə azad etdiyiniz hara olub və ilk dəfə addım atıb görmək istədiyiniz hara olub Laçında? Mən sizə deyim, orada bir cümlə var, o qəbristanlıqda mən o cümləni demişəm. Mənim ən böyük arzum olub ki, Qarabağımız azad olsun. Mənim tələbəli illərim Qarabağda keçir. İkinci arzum o idi ki, mənim atam 41 yaşının içində rəhmətə gedib. 41 yaşının içində, bəli. Hə, biz 7 uşaq. Nədən rəhmətə getdi? Bu dərs dediyi yerdə paralış vurmuşdu, özü müəllim. Müəllim imiş. Bəli. Hə, orada rəhmətə getdi, dəfn olmuşduq. Amma siz orada mən görüntü, o görüntünü verək, sonra danışaq. Çingiz mən, o görüntünü mən gördüm, Rəşad atmışdı mənə. Orada, yəni demiş, ay Allah, şükür. Bəli, bəli, həmin o yer. Bəli, bəli. Orada da o cümləni işlətmişdim. Hə. Amma başdaşını sındırıblar. Mərmərin götürüb aparıb. O deyə başdaşını daha mərmər yerdəkidir. Mərmərin çıxardıb aparıblar. Ananız orada rəhmətə gedib? Yox, anam durur. 85 yaşı var, sağdır. Yiğitlərlə bir yerdə gəldim. Səni ziyarət elədim. Səni ziyarət elədim. Bu sizsiz, ha? Hə. Allah korusun sizi. ...41 yaşında atanızı itirdiniz. Bəli. Ananız isə neçə yaşında? Ananın 85 yaş tamam olub, bu il qeyd eləmişik. 86-nın içindədir. Yığaq ananıza, olar Çingiz müəllim. Hə? Yığaq ananıza. Ya... Rəşad, sən kömək elə. Zakir müəllim. Təsirli kadrlardır, Zakir. Elə belə baxmaq olmadı. Gedəmədik, görənmədik oraları. Yəni, buruşa bilmədik. Amma təbii ki, biz də burada öz işimizi etdik, öz işimizi gördük. Və biz dostlarımızla hər həftə sonu, Zakir müəllim, gedirdik Murova, Tərtərə. Məsələn, əlimizdən gələni edirdik, köməkliyik, onların yanında olurduq. Hətta onlarla dostluğumuz oldu ki, mənə hətta dünən də zəng çalıb, Murovdan dostlar zəng çalıb, Zaur, bura yenə də gəlin, sizi yəni görmək istəyirik. Allah, yəni bizim oraya getməyimiz də onlara üçün bir xoşdur. Bəli, deməli, bu dəqiqə Çingiz müəllim danışır, yəni orada döyüşən oğlanlar var, şimdi yaralı olanlar var, mən onlara Allahdan şəfa diləyirəm və şəhidlərimizin qarşısında baş əyirəm. Allah onları rəhmət eləsin, yer Rəbbi heçdə olsun. Onların atanaları, doğmalarına Allah səbir versin. Yəni, hamısı bizim evlatlarımızdır, hamısı bizim balalarımızdır. O, bilirsiniz, görürsünüz, bilirsiniz nətərdir. Hətta elə şeylər var ki, biz onları ölçüb biçə bilmirik. Yəni, görün, Çingiz müəllimin siz o soyadı necə? Qəhrəmanov. Yəni, görürsünüz, qəhrəmanlıq, o soyadın özündən gəlir, o kökdən gəlir. Yəni, elə insanlar var ki, elə oğullar var ki, o kadrlara biz baxırıq da, hamısı şəhid olmaq üçün Allaha yalvarır ki, bu böyük məqama mənə çatdır. Yəni, əlaqə varmı, yarada bilirik? Adı nədir ananızın, Çingiz müəllim? Surayya. Surayya xanım. Özü də birinci Qarabağ müharibəsinin iştirakçısıdır. 6 oğlu ilə... Özü də şəkilimiz də var onun. 6 oğlu ilə bərabər bizlə baxam. 2 dəfə yaralanmışam. Qarabağda, birinci Qarabağda 3 dəfə yaralandım. İkisində anam ilə, birinci yarama anam sarıyıb. Hə, birinci yarama anam sarıyıb. Ay, tac, nənə yatıb durub. Hə, ver, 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 mənə verin.
Səsi hardan çoğaldı burada? Elə, hə, elə oldu. Adı necə? Sürahiyyə, Sürahiyyə. Sürahiyyə nənə, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, baba. Nənə, oğlunuz buradadır, nəvəni... Oğlunuz buradadır, nəvəniz buradadır, yanımda. Rəşad. Hə, Rəşad. Rəşad necə oğuldu? Necə nəvədi? Allah qaşaq istəyirəm. Qolunu 3 dəfə, 4 dəfə yaralanın, yanında 45 gün yatmışam, ayaqları gözdən arasına qalırdı. Deyir, yaramı ilk dəfə sarıyan deyir, anam oldu mənim. Düz deyir, ilk dəfə getmişəm, qaça-qaça, gördüm ki, qan axma ilə gəlir, yürümüşəm, getmişəm ki, çünki yaralanmışsa. Nənə, yaşın üstə yaş gəlir. 80 neçə yaşınız var? 86. 90'a heç nə qalmadı. Rəşadı artıq evləndirək də. Evləndirək nə deyirəm başına görüm. Evləndirək. Bir qızlarsa orada mənə qulluq eləsin. Ay, sağ, sizə qulluq eləsin. Mənə qulluq eləməlidir. Nənə, ad gününüz neçəsidir ayın? 15-i. Hansı ayın? İyul. N. Nənə, o ad gününü inşallah... Mən özüm keçirəcəm. Allah qoysa. Bakıda, indi bilmirəm, Laçına o vaxt gedə bilərik, sən Laçında gedərik, qəşəng bir ad günü keçirəcəm, öz efirə çəkəcəm, təqdim eləyəcəm. Söz verirəm, ha. Mənlikdir bütün hamısı. Sağ ol, başına gözüm, sağ ol, ay qazanmalım. Kim bizdə orada? Hamısı buradadır. Öpürəm nənə, yaşlı nəsli nümayəndələr məni çox istəyirlər, çox sağ olsun bu istəyə görə. Onların şərəfinə nə oxuyardınız? Bir gözəl ifa istəyərdim, təqdim edərdiniz. Şuşanın dağları oxuyaram. Şuşanın dağları deyin dumanlı, yoxsa? Deyil dumanlı. Deyil İndi dumanlı. İndi dumansızdır. Dumansızdır. Aynen. Zakir müəllimə gözəl bir ifa, sonra qayıdaraq studiyamıza. Thank you.
Arzun nədir? Məncə orta məktəbi bitirmişsən, özü yaxşı oxuyurmuşsan. Sonra ali təhsil almamışsan. Bəs nə işindəsən, nəyin isən? Rəşad. Hələ ki işləmirəm. İşsizsən. Bəli. Mənə gəlir hər bir müdür istəyər ki, Rəşad kimi onun bir gözəl işçisi olsun. Ağıllı, səmimi. Yox, belə oğullar, belə qiriyyətli oğullar. Üzrəsən, döyüşəndə də belə gülümsəyə-gülümsəyə edirdin, yoxsa da əsəbi vaxtın olub ümumiyyətlə sənin? Əsəbi deyəndə hirslə gedirdim. Aha. Amma onlar çünki qaçırdı, arxalarında gülürdü. O gülürdü. Bayaq nənə ilə danışdım. Nənə gələndə nə dedi? Nənə bilmirdi, nənəyə bildiməmişdi. Döyüşə getdiyimizi bilmirdi. Bəli, bilmirdi. Rəşad apardığımı da bilmirdi. Gələn dedin ki, nənə, gözün aydın olsun. Birinci dəfə yaralandıq, elə ikimiz də o tanka minəyə düşəndə. Orada həm qantuziya vardı, onu səhərsi hiss elədik ki, bizdə ağrılar başladı. Hələ o ağrı bu saatda mənim, bax, bu hissəmdə, ürəyimin üstündə, bu saatda qabırqamda var. Minəyə düşdüz, maşını attı göyə? İki dənə, dalbadal minəyə.
Qabaq təkər, arxa birinci, təkər. Birinci düşdü arxa sol. Hı-hı. Arxa sol düşəndə maşını qaldırdı təpəsdə yerə vuranda. Bu zirehli maşını idi. Bəli, zirehli maşınıdır. Hələ elə bir olmasa iş onun üstə sağ çıxmaq olardı, qətiyyən. Hə, ikinci dəfə sol təkər, qabaq sol təkər düşdü. O düşəndə yaxşı ki sağ düşmədi. Sağ düşsə bizi atacaqdı çaya. O söz var, deyir, anam namaz üstündə. Bəli, bəli, namaz üstündə həqiqətən elə oldu. Bir dənə də sujetimiz var. Nənə Ağdam torpağına ayaq basır. Sevincinin həddi yoxdur o nənə. Deyirəm, ay doğduğun aydın olsun. Sağ. Doğduqcan aydın olsun. Ağdam, gözün aydın olsun. Qayıtdım sənə ay Ağdam. Sağ, sağ, sağ. Bax bu bayrağa. Bu bayrağa qurban olum. Bu bayrağa qurban olum mən. Bizi ki belə yaşatdı, biri şiqiqətini çıxartdı bax bu yerə ha. Mənim əğim Ağdam torpağındadırsa, mənim qəbrim də Ağdam torpağında olacaqdı inşallah. Allah sizi var eləsin. Allah çox sağ olun, var olun. Əziz olun sizi, mən balalarım. Mən sizə bugün qəşək bir Qarabağaşı gətirmişəm çorbağını. Allah sağ eləsin. Allah haqqı, bax, özümdən başqa bir insanın əli də deyil. Əllərinizə sağ olun. Onu öz əlimlə istəyirəm. Sənə qurban, mən sənə üstləliyəm. Mən sənin əllərindən üstləliyəm. Borcunuzu Allah eləməsin. Eləmə, eləmə. Qadan alarım sizin. Sizi o qədər sevirəm, o qədər çox istəyirəm ki, İstəyərdim bu saat uzanam sizin əyaqlarınızı. Allah eləməsin. Çünki, ay mənim balalarım, mən sizə güvənmişəm. Azərbaycan sizə güvənibdi. 30 illik həsrətə son qoydunuz. Allah sizi qorusun. Mən də kövrəldi. Zakir mənim də kövrəldi, valla. Kövrəlməmək. Mənə çox... O incə məqamlara toxundu, sarı simə toxundu. Sarı simə toxundu, adamı kövrəldir. Eşitmişəm ki, atama hərdən birdən gülürmüşsən. Deyəmsən ki, dədə deyəsən, yaş özünü göstərir. Özün danış buna, aha. Səfiyanda öz kəndimizdə, baba evimizdə çəkiliş eləmişdik. Oradan qayıdırdıq. Atam idi, mən idim. Bir də Şərafətin adında döyüş yoldaşımız var, o idi. Deməli, o tərəf dağdan, düşmən tərəfin müşahidəsindən bizi gördülər, bizə minamiyot atdılar. Atam da bəri başda təlimat verdi ki, Rəşad, biraz ara ilə gedəklər. Burası indi mən atamla aralaşamıyordum deyə yanını ilə gedirdim. Bu birinci minamiyot gəldi, bizim biraz çox yaxınlığımıza düşdü deyə. Atam üçə qabaqda qaçdı, dedi ki, sən də dalımca... Yəni, sən qoydu getdi. Yox, elə mənə də. Yəni, dedi ki, mən aralaşım, görürəm, sən aralaşmaq istəmirsən. Ara məsafə olsun, bəli, aha. Zigzag var, dedi, qaçaq. Atam birinci, ikinci adımda yıxıldı. Ona güldüm. Yerlə, biraz uzaqşanıyım. Böyle danışdın öz, ha? Yıxıldı, elə... İndi həm bu minamiyyatın şeyi, həm... Necə yıxıldı? Ayağı müdür... Bəli, ayaq ilişdi, yıxıldı, qastım çıxıb, yomalandım. Doğrudan xeyl, ha, belə. Bu da gülür. Yamaç yeridir, yomalandım. Hə, gördüm ki, indi 70 yaşağı bulaq var, bulağa. Gördüm, boğurub gedir. Yenə gülür. Hə, gülür. Deyirəm, mənim 58 yaşım var, aqsaqqal kişiyəm. Rəşad, sən cavan olan. Ata, yəni ata, evdə ata. Amma orada həm ata, həm də döyüş yoldaşıydı. Sizin münasibətiniz övladlarınıza tamam başqadır, hə? Başqadır, hə, yox. Mən həmişə onları çox istəmişəm. Mən bir qızım var, onları nəfəs alıram. Bunlarla nəfəs alıram. Hər bir sirrini gəlib sizə deyir, hə, yoxsa... Hə, özüm də deymişəm. Bax, bir qızım var, ona da deyirəm. Deyirəm, qızım, həyatda bax, budur, budur. Bax, nə olsa birinci madi, anandan əvvəl madi. Qızınız deyir çox, yoxsa oğlanlarınız nəsə sizi, sirlərini bölüşür sizinlə? Yox, qızım daha çox bölüşür. Oğlanlarımla elə yenə deyirəm, elə həminki mehribançılığı qoruyuram. O birisi oğlunuzda bu cürə. Özdə mən bunları öfəsəm. Bu xasiyyətdədir, Rəşad xasiyyətdə. O biraz çox axsaqqal yanadır. Tamam, başqa bir xüsusiyyətdədir o. Sizi bugün efirə dəvət etdik ki, qoy Azərbaycan xalqı sizi tanısın. Biz həmişə Ayzaurda o cürə igid qəhrəmanların, yəni heç olmasa qısa olsa da şəkillərini təqdim edirik. Keçən dəfə də etdik bunu. Mənim Instagram səhifəsinə Zaur Kamala yazdılar ki, Zaur, çox sağ olun ki, qonşuda görüblər, mənə atdılar həmin o görüntünü ki, mənim şəkilimi veriblər. Hətta orada bir də musiqi səslənib altda. O musiqi də deyir, çox sağ olun ki, mənəm, hansısa bir əsgər deyib, bu musiqi də mən ifa eləmişəm, mən oxumuşam. Çox sağ olun buna görə. Yenə də ənənəyə sadiq qalaraq həmin o qəhrəmanlarımızın o
İgidlərimizin görüntülərini təqdim edək, baxaq tanıyaq onları. Əsgər Şirinov Nicat Tahiroğlu. Heyət nəfəri kimi verilən tapşırıqları cəld və çevik şəkildə yerinə yetirir. Mərminin topa doldurulmasında yüksək əzmkarlıq göstərir. Kiçik çavuş Rüfət Arifoğlu. Baş tuşlayıcı kimi verilən göstəricilərə əsasən topu hazır vəziyyətə gətirib, düşmən hədəfinə tuşlayaraq sərrast atışla onu məhv edib. Əsgər Qəmbərov Əlxeybər Ümbətoğlu. Baş tuşlayıcı kimi topu tez bir zamanda hədəfə tuşlayır və top komandirinin verdiyi atəş komandasını sərrast atəşlə yerinə yetirir. Tək bunlar deyillər, dəyərli dostlarımız. Biz hər dəfə elə Zaurda bu cürə qəhrəmanlarımızın adlarını çəkib, görüntülərini təqdim edəcəyik ki, sizlər onları yaxşı, həm də yaxından tanıyasınız. Gəlişinizə görə minnətdarım. Rəşad, çox sağ ol. Sağ olun, minnətdarım. Nə bir arzun var qəlbində? Bəlkə də gizlidir demək istəmirdin, indi deyəsən. Arzum yox. İstəyin. Yəni, arzum budur ki, elə tez bir zamanda gedək Qarabağa öz evimizi bərpa edəsiniz. Bəli, orada yaşaya bilər. Çingiz əm, siz nə deyə bilərdiniz? Mən də mənimlə çiyin-çiyinə gedən o əskər, zabit yoldaşlarımı buradan salamlayıram bir yerinə bir daha gedəndə, yəni onlarla bir yerdə olmuşuq. Ən böyük arzum odur ki, Rəşad deməli, hər kəs öz o rayonuna tezliklə açılışı olsun. Bilirəm ki, millətimiz darıxır, hamısı bu saat o Qarabağa getmək istəyir. Zaki mənim, Allah, mən bir daha təşəkkür edirəm ki, mənə bu gözəl qəhrəman oğullarımızla bir verilişə dəvət elədi. Allah xalqımızı, millətimizi qorusun. Verilişinə də çox sağ ol, Zavur. Təşəkkür edirəm. Bugün çox ürəkdən danışdınız, ürəkdən də oxudunuz və yenə də oxuyacaqsınız. Göstərdik, təqdim etdik, baxdınız Ay Zaura Xəzər televiziyasında və yenə də çəkib çağıracaq, gətirəcəyik o cürə igidlərimizi, qəhrəmanlarımızı və qoy xalqımız tanısın və bilsinlər ki, bax, sizin sayənizdə biz bu azadlığa qovuşduq. Görüşmək ümidi ilə. Delonda salamat qalın. Bir an keşme.
başımıza dem yağışı tökməsin qəlbimizə çəkməsin bərəkəti əlimizdən almasın əzrəm Qarabağ Şəki Şirvan ədə balam Qarabağ dünya cənnətə dönsə yaddan çıxmaya Kaşayan ne bileyim, tüfengin havada.